Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli televizyon görüşler. İstiklal günlük haberlerimizde görüşenlerine kızgın karşılamız. Ben Abdullah Yalqın. Programımızda vatanımız Şarkı Türkistan ve dünyada bulunan gün tertibindeki haberlerini huzurunuza sunuşturuşumuz. Kanalımızda diqqatlar ekranımız olsun. Xitayın İstanbul Baş Konsulu muhbirlarga yana bildirdi. Doğan Haber Agentliğinin tünügünki haberde bildirilmişçe, Xitayning İstanbul'da duruşuq baş elçisi Süveyi Xitayning Şarkı Türkistan'da yürgizibatqan bastırışlarını inkar qilib, yana bildirildi. Muhbirlarning Şarkı Türkistan haqidagi suallarga cevap bergan Süveyi resmi ma'lumotlarga asosan 5000, g'ayri-rasmiy ma'lumotlarda 10000 dan ortiq masjidlarni chaqqanligidan iborat paketlarni inkar qilib, biz masjid chaqmadik. Aksincha masjid selishqa mablag' selibatimiz, masjidlarga tor, radio o'rnatib berdik deb bildirildi. O yana ceza lagerleri hakkında sorulan suallara cevap verip, atılmış Şincan'da ceza lageri yok, belki teknik terbiyeleş mektebi var. Halkının dini erkinliği var, dini itikat kıldığan ammenin hukukunu kogdavatımız de bildirildi. O yana sözü devamında Şincan çok bir rayondur. O yerde fakat Müslüman yaşamaydı. Belki her hıl milletler ve dini itikat kılmaydıgallar mı yaşaydı diğerlerini bildirip, Numus kılmasın Şinjan'daki çet caylarda imamlar rayonunu padişahdek başkurup gelgen idi. Ve halkını esebilik bilen zehirligen idi. Şunlaşkı biz terbiyeleş mektebi kurup, onlarının zehirlengen idiyesini özgertivatımız digerlerini bildirdi. O sözü diyene lagırlarını inkar kılıp, lagır deydiğen nersi yok. Bunu herkiz mi kubul kılmayımız? Onlar bu mekteplerde enik üç nersini ögünüdü. Birinci Xitay tilini. Yani bir puhranın o devletinin resmi tilini bilmestiki kubul kılgılı bulmaydıgan iş. İkinci kanunni. Çünkü kanun bilmegenliği üçün hata ideyalarga kirip gitip din sebeplik adam öldürdü. Üçüncüsü bir kesip ögünüdü. Bu arkalık özünün cenini bakalaydıgan biri buludu digendek sepseteler bilen Şarkı Türkistan halkını beyni savatsız yalan döşler idi. Biz onlarını terbiyle beri vatimiz digerlerini işaret kılgan buldu. On ming tonnalık yük poyizi Şarkı Türkistan'ın baylıqını bulaşını tizletti. 13 May, Xitay akbarat mənbələrdeki uçurlarda məlum buluşca, Xitay Şarkı Türkistan'ın canubi rayonunda 10 ming tonnalık yük poyizini işgı giriştirip, Şarkı Türkistan'ın baylıqını talan taraj kılışını tizletken. Xəbərdə 10 ming tonnalık yük poyizinin tüncü qitim korlidin aqsuğu qarab yolu çıkkallıqı. Poyizning uzunligi 1600 metr keldiganligi, poyizda 101 vagon barligi, poyiz xizmatchilarining poyizning beshidan oxiriga yetib berish uchun 20 minut vaqt ketadiganligi. Buning bilan Sharq Turkistonning janubiy rayonida 10 ming tonnalik yuk poyizining doimlik qatnashining ishga oshirilganligi bildirildi. Pakistandagi Xitoyga qarshi kayfiyat bir balvaq bir yo'l planiga ta'sir ko'rsatdi. BBC haber torunun Xitaycı bölümü tünügün elan kılgan dokulatta yakında Pakistan akbaratlarda kızlık noktığa aylanan Xitayga alakadar vakalarının bir belvağ bir yol planıga təsir körüstüş mümkünçiliki körüstüldü. Dokulatı bildirilişçe yakınkı neçik gün içinde yüzbergen Pakistan'daki Xitay mihmanxanısının hücumğa uçuraş vakası noktalıq halda Xitayga karşı pillalanğan. Gerçi Xitay ve Pakistan taratkoları mihmanxandaki Xitaylarının aman isen kalgalıqını etkan bosumu Ama hareketini planlayan Belochistan Azatlık Armiyesi korallık hücum neticesinde bir kısım Xitaylarının ölgenlikini ilan kılgan. Mezkur teşkilat yana aldınki yıl yüzbergen Xitay elçihanesi'ye hücum kılış vakasını planlayan bulup, Xitayning soğudu kuruluşlarının Pakistan'a köp menfaat gelmeydi kallıkını. Asaslık menfaatlerin gücünün yanılı Xitay ikerlikini, şunu onlarının bu yerde karşı ilinmeydi kallıkını tekitlep gelgen. Bunun da sırt yakında aşkarlanan Xitay'nın Pakistanlı kızlarını aldıp apırıp Xitay ölkülerdeki pahişkanlarına setif etiş cinayetleri Xitay'nın Pakistan halkı nazarındaki obrazıga katı təsir yetküzgen. Mütexassislar bu bir kısım vakalarının Xitay-Pakistan hemkarlıkı təsir yetküzüş mümkünçilikini etkan bosumu ama BBC kanali Orduçu bölümünün muhbiri Refqat Ali Xitay iqtisadi koridorunun Pakistan üçün intayın muhim hikayelikini Şunu bu vakalarının iki devlet arasındaki küçülük hemkarlıkını aldırıp tevirtelmeydi kallıkını bildirgen. Xitay Amerika'nın Huawei'yi karatkan çeklemesine narazılık bildirdi. Amerika Avazı Toru'nun bugünkü haberde bildirilişçe, Xitay Amerika hükümetinin Amerika şirketlerinin Huawei bilen hemkarlışını men'i kılış hakkında prezidentlik kararı çıkarmakçı bolgalıkına narazılık bildirdi.
Xabarda Xitoy Tashqi ishlar ministrligi bayonotchisi Kim Shuangning Beijingda ochilgan axborot e'lon qilish yig'inida Amerika prezidenti Donald Trampning Amerika shirkatlarini Huawei qatorli Xitoyning texnik shirkatlari bilan hamkorlik o'rnatishdan man'i qiladigan prezidentlik buyrug'i e'lon qilganligiga norozilik bildirib, Amerikaning davlat kuchini suiiste'mol qilish orqali Xitoy shirkatlarini qaralayotganligini va besim qilayotganligini, Amerikaning bu harakatining nohaqchilik ekanligini bildirgan va Amerika tarafini bexatarlikni bahona qilib, Xitoy şirketlerine besim işiltişten toxtaşqı çağırgan. Xitay Ürümçide adamsız uçku saxçısını işqı selişqı başıldı. 13. May Xitayının Şarkı Türkistan'daki akbarat vasıları bergen haberlerde aşkarılınışça, Xitay dairleri Ürümçi şehirde adamsız uçku saxçısını işqı selişqı başlıgan. Şarkı Türkistan vəziyeti xalqarada mühim gün tertifki kelgen bugünkü günde, Xitay xalqaranın besimidən qutuluş üçün Şərqi Türkistəndə yürgüzvatqan rəzil siyasətlərini türlük vasitlər arqılıq pərdazlap körüstüb, xalqara cəmiyyətini aldaşqı küçüməkdə. Gerçi xəbərdə ürümçərli qatnaş saxçı tarmaqları qatnaş qıstancılıqı və hadisi bərtərəb qılış ünümünü östürüş üçün adamsız uçquını işqı selib, vəzipi icra qılışqı başlıqallıqını dəva qılgan bolsumu, əməliyyətdə adamsız uçqu arqılıq xalqını iskəncəgə elib, nazarat qılış üçün qollını vatqallıqıdək həqiqi məxsini yuşurğan. Xəbərdə adamsız uçqunun hər qaysi yol böləklərini çarılab, əməli görünüşlərini qatna saxçı ətirtinin komandallıq mərkəzəgə yetküzüb berdiqallıqı. Saxçılarının dərhal küç təşkilləb, tədbir qollındıqallıqı, hadisini birtərəb qılğıcı saxçılarının adamsız uçquda tartılğan görünüşlər arqılıq, Hadisi yüz bergen avtomobilning uchurini vaqtida egilab birtaraf qiladiganligi ilgari surilgan. Amerika bilan Xitoy o'rtasidagi savdo urushi Rossiyaning urushi emas. Rossiya prezidentlik sariyi bayonotchisi Dmitriy Peskov Amerika bilan Xitoy o'rtasidagi savdo urushining Rossiya iqtisodiga ko'rsatgan ta'sirini mubolig'alashtirmaslik lozimligini va buning Rossiyaning urushi emasligini eskertdi. Türkiye Avazi Radyosu haberde bildirilmişçe, Rusya Prezidentlik Sarayı Bayanatçısı Dmitriy Peskov, Amerika bilen Xitay otursudaki soğudu uruşunun yarışarı ıqtisadığı selbi təsir körüstüqallıqını bildirdi. Dmitriy Peskov, Moskova'da bayanat elan kılıp, Amerika bilen Xitay otursudaki soğudu müzakirlerden hiç kandak netice çıkmağan deyken yüzbergen ciddicilikler üstüde toxtaldı. Amerika bilen Xitay otursudaki soğudu uruşunun yarışarı ıqtisadığa selbi təsir körüstüqallıqını bildirgen Dmitriy Peskov, Bu təsir səlbi buluşu mümkün. Bıraq bu uruşunun Rusiya iqtisadığı görsətdiyən təsirini mi mübaliqləşdirməslik lazım. İqtisadımız bəlkəm xalığınımızdək tiz sürət bilən tərəqqi qılmayıvatqan bolsumu, yetərlik dərəcədə muqumluq bilən ilgirləməkdə dedi. Rusiyanın bu soğudu uruşuqa qarata taşlaydıqan qədəmləri üstüdümü toxtulub, Amerika bilən Xitay soğudu uruşuqa kirişib getişi mümkün. Bıraq bu bizdən uruşumuz əməz. Dövlətimiz Xitay və Amerika bilən bolğan münasibətlərini müstəqil halda tərəqqi qıldırışqı köngül bölüdü, dedi. May bilən Stoltenberg Rusiya və Xitayını öz içəgə alğan xəvfsizlik məsələləri doğrusu sözləşdi. Angliya baş vəziri Theresa May bilən Şimali Atlantik Əhdi Təşkilatı NATO baş katibi Jens Stoltenberg Rusiyanın hücumçı pozisiyası və Xitay mənbəlik tor xəvflərini öz içəgə alğan Xəvfsizlik məsələləri doğrusu sözləşdi. Angliya baş vəzirlik işxanası bayanat verib, Theresa May bilən Jens Stoltenberg-nin paytaxt Londonda görüşkənligini bildirdi. Aldı bilən dekabr ayında Londonda çağırıldığan NATO başlıqlar yığını doğrusu sözləşkən iki rəhbər 21-ci əsrinin təhdidlərinə tayyar duruş və ittifaqın əza dövlətlərinin puxralarını qoğdaş üçün ortaq xəvfsizlik məsələlərinə məbləğ seçişinin əhmiyyətini təkidləb ötüşdü. Theresa May bilən Jens Stoltenberg ittifaqdaşlarının yaqınqı yıllardakı müdafiə sərfiyyatını yuxarı götürüş vədələrini orundaş cəhətdəki ilgirləşlərə yuxarı baha verib, bu halətni saxlab qalışının və ittifaq əzalarını tökpü quşunu küçəytişki rıqbətləndirişinin muhimliqi doğrusunda həmfikir işgəlliklərini bildirişdi. Bayanat deyənə May bilən Stoltenberg Rusiyanın və Xitay mənbəlik tor xəvflərini öz içəgə alğan, növətə ittifaq duş kilovatqan bəzi xəvfsizlik qiyinçilikləri doğrusunu sözləşdi. Baş vəzir NATO-nun bu sahələrə mərkəzləşişigə yuxarı baha verib, Angliyanın bu cəhətdəki təcrübəsini NATO bilən ortaqlaşışını təklif qıldı deyən ibarələrə orun verildi. Bulardan sırt May bilən Stoltenberg-nin NATO-nun Afğanistan və İraqdakı terrorizmə qarşı kürəşdə oynayatqan rolunun əhmiyyətini təkidləb ötkənliyi qeyd qılındı.
Hürmetli televizyon görüşler, şunaklı bir günkü haberlerimiz müşahede ahırlaştı. İnşallah etki haberimizi görüşükçe eserlerine Cenab-ı Allah tapşırmız. Şunaklı program ahırda ekran arasındaki barlı hizmet taşırmağa köptün köp rahmet eytemen. Esselamu aleyküm ve rahmetullah.